Çingiz bəy 2 noyabr dünyada jurnalistlərə qarşı cinayətlərə cəzasızlığa son günü kimi qeyd edilir. UNESCO-nun məlumatına görə 1993-cü ildən bəri dünyada 1400-dən çox jurnalist öldürülüb və hər 10 cinayətdən yalnız birində cinayətkar məsuliyyətə cəlb edilib. Azərbaycanda bu baxımdan vəziyyəti necə qiymətləndirirsiniz? Sizin dediğiniz o rəqəmi bilmirdim. Yani her onundan biri cəlb olunub. Yani az qala 1500 jurnalist her onundan biri. Eğer ona baksaq, onda belə çıxır ki, Azerbaycan'da vəziyyət çok acınacaqlıdır. Çünkü cəmisi 3 jurnalist öldürülüb. Dördüncü de var, Alim Kazımlı. O biraz başka cürədir. Ona göre üçünün adı çekilir de. Bu üçü biri göz qabağında olub, onun cinayətkarlarını cəzalandırmamaq mümkün değildi. Yani hiç axtarmaq lazım değildi. Videodaydı, hamısı görsənir. Ama iki gizli, belə arxadan vurulan, qaranlıqda vesaire öldürülən jurnalistdən ikisinin de cinayətkarı tapılmayıb. Sifarişçilərin üstü açılmayıb. Belə çıxır ki, bizdə vəziyyət çox pisdir. Şükür ki, yani öldürülen jurnalistler Meksika'daki kimi, Kolombiya'daki kimi değil. Ama her halde böyük alınır. Ve bu manada Elmar Hüseynov'un, Rafiq Tağı'nın ölümleri, qətilləri hələ de üstü açılmamış kalır ve qanları hiç qisas demirəm, ədalət haqqında təryad edir. 2005-ci ilin martın ikisində Elmar Hüseynov'un qətlə yetirilməsi cəmiyyətdə şok effekti yaratmışdı. 16 il keçməsinə baxmayaraq sizin də dediyiniz kimi cinayətkarlar hələ də azadlıqdadır. Elmar Hüseynov sizin yaxın dostunuz olub. O günləri necə xatırlayırsınız? Çox təəssüf, yaxın dost olmamışıq. Dost olmuşuq, amma elə yaxın dost olmamışıq. Amma get-gedə həyat bizi daha çox yaxınlaşdırırdı. Get-gedə yaxınlaşırdıq. Mən Elmar'la əməkdaşlıq eləmişəm. Yəni Monitor jurnalında işləməmişəm. Başqa yerdə işləyirdim, amma yazılar göndərirdim. Məsələn, o vaxt bir araşdırma eləyirdim. Onu Elmar'ın monitoruna vermək istəyirdim. Hətta bu barədə danışmışdıq ki, o araşdırma yaxşı olacaq, artıq görsənir de nəticələr var. Dedi ki, problem deyil, monitorda qoy geçsin. Mən de dedim, yaxşı. Mən belə xatırlayıram. O dövr görünür biraz başqa dövr idi. Yəni Elmar da çox tanınan adam idi. Onun o cürə qətli kifayət qədər böyük rezonans yaratmışdı. Xüsusən nəzərə alsaq ki, hələ Elmar rus dilində yazırdı və deməli belə deyək də o Azərbaycan dilli auditoriyanın çoxu onun yazılarını oxumurdu. Amma o da bəllidir ki, rus dilində olmağına baxmayaraq oxuyurdular. Yəni bu rezonans kifayət qədər böyük idi. Bu rezonans dünyada da böyük idi. Heç Rafiq Tağının qətli məsələn o dünyada o boyda rezonans yaratmadı. Amma onu bilmək olmur da indi bu həyatdır. İndi kiminsə məsələn baxırsan o qədər də böyük nüfuzu olmayan adamın tutaq ki ölümü və yaxud başına bir iş gələndə böyük rezonans yaradır. Başqasınınki daha kiçik və s. Elmar barədə bu kifayət qədər böyük rezonans idi. Məsələn, mən bilirəm ki, bu barədə suallar dəfələrlə ölkə başçısına hətta verilmişdi. O ölümündən keçən sonraki illərdə xarici turnelər zamanı bəzən bir kiçik turne zamanı bir neçə dəfə soruşurdular evə. Məsələn, bir iki günlük turne zamanı 5-6 dəfə soruşurdular ki, o qətlindən bağlı istintaq nə yerdədir? İndi təsəvvür eləyin ki, bu kifayət qədər böyük təzyiqdir də ölkə başçısına. Yəni, onun ölümü barədə çox danışmaq olar. Bizim daha doğrusu qətli, istintaqı, üstünün açılmamağı barədə. Mən bircə onu deyim ki, üstündən bir belə il keçəndən sonra tam aydın oldun ki, Azərbaycan hakimiyyəti, yəni bu deməli, bu işə müdaxilə eləyən, bu işdə əməyi keçən Amerikalı kriminalist, Federal Təhlükəsizlik Tədqiqat Bürosunun kriminalisti, zabiti, onun sözləridir. Azərbaycan hakimiyyəti, hökuməti bu qətlin üstünün açılmağında maraqlı deyil. O dövrün Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovla görüşlərindən, yazışmalarından sonra deyib bu sözləri. Və bu sözləri də təsdiqləyən Avropa Məhkəməsinin bir qərarı var. Elmarın xanımı,
Ruşaniye Hüseynova'nın iddiasıyla kaldırılmış, məhkəmə iddiasıyla. Orada da deyilib ki, Azərbaycan hakimiyyəti bu qətlin üstünü açmaq üçün zəruri tədbirlərin heç də hamısını görməyib. Bu nə deməkdir? Bu o deməkdir ki, Azərbaycan hökuməti bu qətlin üstünün açılmağında maraqlı deyil. Eyni sözləri mən aid eləyirəm Rafiq Tağıya. Cengiz Bey, bu qətl hadisələri ve cəzasızlıq mühiti Azərbaycan cəmiyyətinə, ölkədə media ve ifadə azadlığına necə təsir edib? Təsiri göz qabağındadır. Yəni bütün jurnalistlərdə bir daxili senzura yarandı onun ölümündən sonra, dərhal sonra. Yəni adamın içində bir qorxu yaranır. O başqa söhbətdir ki, belə deyək də, cəsarətli jurnalistlər sonra bu qorxuya qalib gəlməyə çalışır. Bəziləri gəlir, bəziləri gəlmir və artıq belə bir özünü senzurayla yaşamağa və yazmağa davam edir. Bu jurnalistlərə olan təsirdir. Yəni özünü senzura, özünü daha müdafiəsiz hiss eləmək. Müdafiəsiz hiss edirsən də, ölümdən qorxmursan və deməli bilə-bilə ki, bunu səni öldürə bilərlər bu yerdə, bu yerdən keçirsən, bu sözü deyirsən və s. Amma başqa bir his var bundan başqa. Biləndə ki, sənin ölümün cəzasız qalacaq, bu insanı daha çox qorxudur. Məsələn, məni bu daha çox qorxudur. Ölümün cəzasız qalmağı, nəinki ölməyi. İndi ola bilsin bu bir psixoloji bir zatdır da, bu fərdi bir haldır. Amma bu da var. Və deməli o qatillərin cəzasız qalmağı, qatillərin, icraçıların, sifarişçilərin, o özü, o qətlin özündən başqa özü bir təzyiqdir. Özü bir jurnalistləri samocenzuraya da, özünü senzuraya vadar eləyən bir, belə bir təzyiqdir də, bir gücdür. O ki, qaldı jurnalistlər yox, deməli cəmiyyətə, təəssüf ki, cəmiyyətə təsiri budur ki, cəmiyyət bu ölümlərlə barışır, öyrəşir. Və görəndə ki, qatil cəzalandırılmadı, dünyanın ədalətsiz olduğuna, dünyanın pis olduğuna inamları artır. Əslində, bax, bu dünyanın ədalətsiz olduğuna bizi inandırmağa çalışırlar. Dünya ədalətsiz deyil, ha. Bu aydındır, mən uşaq deyiləm, mən başa düşürəm, dünyanın çox belə sərt, fani üzləri var. Amma axı insanlar bu dünyanı ədalətli eləməyə çalışmalıdırlar. Ləyaqətli insanlar hər halda. Özünü güclü sayan, özünü insan sayan insan ədalətsizliyə kömək eləməz. Ədalətə kömək eləyər. Bax bu dünyanın ədalətsiz olmağı fikri bizim toplumu get-gedə daha çox sarır. Və hakimiyyət də əlbəttə bu fikri müxtəlif formalarda yeritməyə çalışır. Bizim isə borcumuz buna etiraz eləmək, buna qarşı duruş gətirməkdir.